Bildiyimiz kimi bugün gecə saatlarından itibaren koronavirusla bağlı Sabirabad şəhəri rayonunun Cavad, Türkərdi, Qalağayın, Kürkəndi kəndləri, Şəki şəhəri və Kiş kəndinə giriş-çıxış bağlanıb və bu məqsədlə hər iki rayon ərazisində postlar qurulub, polis və daxili qoşunların əməkdaşları gücləndirilmiş iş rejimində xidmət aparır. Sabirabad şəhəri rayonun Cavad, Türkədi, Qalağayın və Kürkəndi kəndləri Şəki şəhəri və Kiş kəndinə ancaq operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin yük daşıyan avtomobillərin hərəkətinə icazə verilir. Qadağanın tətbiq olunmasına səbəb isə son günlər bu ərazilərdə virusa yoluxma hallarının artmasıdır. Xüsusilə Şəkidə koronavirusa yoluxma hallarının aşkarlanması nəticəsində Şəki Regional Perinatal Mərkəzin fəaliyyəti məhdudlaşdırılıb və şagirdlərdə virusa yoluxma sayı aşkarlandığı üçün 8 saylı tam orta məktəb distant təhsilə keçib. Hazırda Şəkidə 80 aktiv koronavirus xəstəsi var. Şəhərdə 4 yerdə post patrol xidməti postları qurulub. Şəhərə gələn vətəndaşların qeydiyyatı yoxlanılır. Əgər onlar Şəki sakini deyilsə, şəhərə buraxılmır. Hətta kənd qeydiyyatında olan vətəndaşlar belə geri çevrilir. Həmçinin digər rayonlardan gəlib Şəkiyə daxil olmaq istəyən və yaxud Şəki ərazisindən keçirərək başqa bir rayona getmək istəyən vətəndaşlara da alternativ yollardan istifadə etmək tövsiyə olunur. Bundan əlavə daxildəki nariyyatlar tərəfindən də xidmət təşkil olunub. Burada tibbi maskadan istifadə etməyən şəxslər müəyyən olunur, onlarla profilaktik söhbətlər aparılır. Kafe və restoranların fəaliyyəti isə axşam saat 21:00-dək nəzərdə tutulub. Biz ərzaq qalmağa getmək istəyirdik. Bəs indi nə edəcəksiniz əgər buraxın? Bilmirik indi. Evə də nə salmaq lazımdır uşaqla, qadla. Son günlər yoluxmanın artdığı Şəkinin Kiş kəndində də xüsusi karantin rejimi tətbiq edilir. Kənd sakinləri yaranmış bu vəziyyəti anlayışla qarşılayırlar. İnsanlarda bir qədər arxayancılıq yarandı və o artım bir qədər sayı artdı. Kənddə olan xəstələrin sayı 8 nəfər hal-hazırda virus xəstəsi var. Yəni ev şəraitində müalicə alınır. Sabirabadda isə təkcə oktyabrın 13-də 19 nəfərdə virus aşkarlanıb. Qabaqlayıcı tədbirlərin görülməsi və yoluxma sayının minimum həddə olması üçün dərhal addımlar atılıb. Virusa yoluxanlar arasında Sabirabad şəhər 8 saylı məktəbin və Moranlı kənd tam orta məktəbinin müəllimləri də var. Adı çəkilən məktəblərin fəaliyyəti dayandırılıb. Hər iki rayonda dezinfeksiya tədbirləri gücləndirilib. Qeyd edək ki, xüsusi karantin rejimi 2 noyabr saat 6:00-dək tətbiq olunub. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Raqib Cəfərov, Mirələkbər Hüseynov, Ayırbi Xəbər.